Qazax şəhərində su və kanalizasiya xətlərinin tikintisinə başlanılıb. Padrat təşkilat əraziyə lazımi texnika və avadanlıqlar, mal material ehtiyatları tədarük edib. Şəhərin bir kənarından su və kanalizasiya xətlərinin paralel tikintisi sürətlə davam etdirilir. Təsdiqlənmiş qrafikə əsasən su və kanalizasiya şəbəkələrinin tikintisi 2020-ci ilin dekabrında başa çatdırılacaq. Perspektiv inkişaf nəzərə alınmaqla layihəyə əsasən Qazax şəhərində 26 min nəfərin içməli su təchizatı və kanalizasiya xidməti xidmətlərindən istifadəsi əsaslı şəkildə yaxşılaşdırılacaq. Ümumilikdə bu layihədən 45 min sakin faydalanacaq. Layihə 2035-ci il perspektiv inkişaf nəzərə alınmaqla Qazax şəhəri və ətraf kəndlərinin ümumilikdə 45 min nəfər əhalinin fasiləsiz su ilə təmin olunmasına hesablanmışdır. Layihə çərçivəsində 6 km uzunluğunda magistral su xətti, 106 km su şəbəkəsi, 86 km kanalizasiya şəbəkəsi, 4 km kanalizasiya kollektori və ümumi həcmi 10 min kub olan 2 ədəd su anbarının tikintisi nəzərdə tutulmuşdur. Layihənin icra vəziyyəti və gələcəkdə görüləcəyi işlər Azərsu Açıq Səhmdar Cəmiyyətinin məsləhətçi və padrat təşkilatlarının nümayəndələrinin iştirakı ilə Qazax şəhərində geniş müzakirə olunub. Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədr müavini Etibar Məmmədov əhalinin içməli su və kanalizasiya xidmətlərindən istifadəsinin yaxşılaşdırılması məqsədi ilə artıq 50 şəhər və rayon mərkəzində işlərə başlanıldığını bildirib. Qeyd edək ki, ölkə başçısının tapşırığına uyğun olaraq layihələr rayon mərkəzləri ilə yanaşı kəndləri də əhatə edir və bu layihədən Qazağın 3 Ağstafanın 1 kəndinin sakinləri faydalanacaq. Qeyd edək ki, Azərbaycan hökuməti və İslam Əməkdaşlıq Bankı tərəfindən birgə maliyyələşdirilən layihə Qazax şəhəri ilə yanaşı Tərtər, Gədəbəy, Daşkəsən və Astara şəhərlərini də əhatə edir. İndiyədək Tərtər, Gədəbəy və Daşkəsən şəhərlərində içməli su və kanalizasiya, Astara şəhərində isə içməli su şəbəkələrinin tikintisi tam başa çatdırılıb.